Gəncədə də polis işçilərinin peşə bayramı günü qeyd olunub. Tədbir iştirakçıları əvvəlcə şəhərin baş meydanında Ulu Öndər Heydər Əliyevin abidəsi önünə tərk çiçəklər düzüb, xatirəsini ehtiramla yad ediblər. Baş polis idarəsinin rəisi, polis general mayoru Teymur Hacıyev Azərbaycan polisinin Ulu Öndər Heydər Əliyevin dövlətçilik xəttinə, Prezident İlham Əliyevin müdrik siyasətinə sadiq olduğuna, sarsılmaz təməllər üzərində formalaşan ictimai-siyasi sabitliyin və sayışın mühafizəsinə, vətəndaşların hüquq və azadlıqlarının etibarlı təminatına, mühüm töhfələr verdiyinə diqqət çəkib. Çıxışlarda əlamətdar gün münasibəti ilə polis işçiləri təbrik edilib, Azərbaycan polisinin dövlətçiliyinin möhkəmlənməsində, sabitliyin və əminamanlığın qorunmasında böyük fədakarlıq göstərdiyi vurgulanıb. Tədbirdə Prezident İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalı təltif edilən Gəncə Şəhər Baş Polis İdarəsinin 2-ci Polis Şöbəsinin rəisi Polis Polkovnik Leytinantı Nəvai Qasımov təbrik edilib. Xidməti fəaliyyətdə fərqlənən bir qrup polis işçisi təltif edilib. Veteran polis əməkdaşlarına Baş Polis İdarəsi tərəfindən hədiyələr verilib.